Değerli izleyiciler, iş yüzler səhər efirdədir. Müzakirə edəcəyimiz mövzuların qısa anonsunu təqdim edirik, sonra xəbərlərə keçid edəcəyik. Yerli icra hakimiyyəti başçılarının səlahiyyətləri artırılıb. Yeni səlahiyyətlər nələr daxildir? Eyni zamanda icra hakimlərinin səlahiyyətləri nələr olmalıdır? Ekspertlə danışacağıq. İsrailin Müdafiə Naziri Benyamin Gans Türkiyəyə səfər edib. Səfərin əhəmiyyəti nədən ibarətdir və bu səfər Türkiyə-İsrail münasibətlərinə necə təsir göstərəcək, bizdən eşidəcəksiniz. Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyva Klar da Ermənistanda səfərdədir. Bu barədə Twitter səhifəsində paylaşım edib. Avropa İttifaqı rəsmisinin səfərinin məqsədi nədir? Ətraflı müzakirə edəcəyik. Bəli, qeyd elədiyimiz istiqamətlər üzrə müzakirə aparacağıq. İndi isə bəzi xəbərləri bir daha xatırladırıq. Mərkəzi Bankın İdarə Heyəti pul kredit siyasətinin sərtləşdirilməsi ilə bağlı qərar qəbul edib. Tənzimləyici faiz siyasətini 0,25% bəndi artıraraq 7,75%-dən 8%-ə qaldırıb. Faiz dəhlizinin aşağı həddi 1% bəndi artırılıb və 5%, yuxarı həddi isə yenə də 9,25% müəyyən olunub. Mərkəzi Bankın İdarə Heyətinin faiz dəhlizinin parametrləri barədə növbəti qərarı dekabrın 16-sında ictimaiyyətə açıqlanacaq. Qarabağ Dirçəliş Fondu fəaliyyətinin ilk ilini 888 milyon 343 min manat xalis mənfəətlə başa vurub. Fondun ilk mali hesabatında bildirilir ki, 2021-ci ildə qurumun iyanələrdən gəlirləri 892 milyon 206 min, maliyyə gəlirləri 9 milyon 199 min, ümumilikdə inzibati və sair əməliyyatlar xərcləri 533 min, dəyərsizləşmədən zərəri isə 10 milyon 351 min, maliyyə xərcləri 449 min, mənfəət vericisi ödənilmələri isə 1 milyon 729 min manat təşkil edib. Bu ilin yanvarın 1-nə Qarabağ Dirçəliş Fondunun aktivləri 890 milyon 448 min manat olub ki, bunun da 1 milyon 105 min manatı fondun ödəlikləri, 889 milyon 343 min manatı isə balans kapitalı hesabına formalaşır. 2022-ci ilin döyüş hazırlığı planına əsasən Azərbaycan ordusunun raket və artilleriya qoşunlarının en hərbi hissəsində komanda qərargah təlimi keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə plana uyğun olaraq həyəcan siqnalı ilə qaldırılan bölmələr daimi dislokasiya məntəqələrindən cəmləşmə rayonlarına çıxarılaraq atəş mövqelərini tutublar. Təlim zamanı bölmələrin cavabdehlik zonasına sızmış şərti düşmən diversiya qrupunun təxribatlarının qarşısının alınması, onların zərərsizləşdirilməsi üzrə fəaliyyətlərin planlaşdırılması və idarə olunması tapşırıqları icra olunub. Bundan başqa, strateji əhəmiyyətə malik mövqelərin ələ keçirilməsində, ümqoşun bölmələrə atəş dəstəyi, eləcə də müxtəlif təlim döyüş tapşırıqları yerinə yetirilib. Təlimdə qarşıya qoyulan bütün tapşırıqlar müvəffəqiyyətlə icra olunub. Baş prokurorluq Bərdə şəhərinə edilmiş raket hücumları ilə əlaqədar bəyanat yayıb. Sənəddə bildirilib ki, 2020-ci il oktyabr 28-də Ermənistan Silahlı Qüvvələrinin müdafiə, müharibə ərazisindən kənarda yerləşən Bərdə şəhərinin növbəti raket hücumu nəticəsində 4-ü qadın, 17-si kişi olmaqla 21 nəfər qəsdən öldürülüb. 8-i uşaq, 17-si qadın, 58-i kişi olmaqla 83 nəfər şəxs xəsarət alıb. Ümumilikdə vətən müharibəsi ərzində Bərdənin raket və ağır artilleriya bombalanması nəticəsində 29 nəfər şəhid olub, 112 nəfər yaralanıb. Mülki infrastruktur obyektlərinə, nəqliyyat vasitələrinə külli miqdarda ziyan dəyib. Ermənistanın hərbi siyasi rəhbərliyinin göstərişi ilə şəhər əhalisinin cür olduğu hissələrinin hədəfə alınmasında məqsəd daha çox insanın həyatına son qoymaq olub. Baş prokurorluq bəyanatında beynəlxalq təşkilatları və bütövlükdə dünya ictimaiyyətini Ermənistana və onun hərbi siyasi rəhbərliyinə qarşı hüquqi məsuliyyət tədbirlərini görməklə beynəlxalq hüququn aliliyini təmin etməyə çağırıb. Ermənistan Rusiya tərəfindən Azərbaycanla Ermənistan arasında dövlətlərarası münasibətləri müəyyən edən baza prinsipləri və parametrlər əsasında çalışmağa sentyabrın əvvəlində razılıq verib. Ermənistanın baş naziri Nikol Paşinyan şəxsi Twitter hesabında bildirib ki, Ermənistan Soçidə bunu təsdiq eləməyə hazırdır. Ümid edirik ki, Rusiya öz təkliflərini dəstəkləyəcək deyə baş nazirin paylaşımında vurğulanır.
İranın qərbi Azərbaycan əyalətinin Mahabad şəhərində baş verən ixşaçda 3 nəfər ölüb, yaralılar var. Mahabadda keçirilən aksiyada etirazçılar bank və dövlət binalarının şüşələrini sındırıb və yandırıb. İranın Astara da daxil olmaqla bəzi şəhərlərində aksiyaların gecə saatlarında da davam etdiyi bildirilir. Polis etirazçıları dağıtmaq üçün müdaxilə edib. İxtişaçlar zamanı saxlanılanların olduğu haqqında məlumatlar da var. Sosial şəbəkələrdə yayılan görüntülərdə etirazçı qadınların həbsi öz əksini tapıb. Ukrayna Prezidenti Volodymyr Zelenski ölkəsinin Rusiyanın təcavüzünə qarşı son uğurlarını açıqlayıb. Bildirib ki, Ukrayna ordusu son 2 gündə İran istehsalı olan 23 şahid pilotsuz təyyarəsini vurub, bir neçə Rusiya təyyarəsi isə məhv edilib. İki gün ərzində Rusiya 30-dan çox dron bıraxıb. Səmamızın müdafiəçiləri onları zərərsizləşdirərək 23 İran istehsalı olan pilotsuz təyyarə vurub. Bundan əlavə KH-59 hava raketi, 2 K-52 hücum helikopteri və daha bir Su-25 hücum təyyarəsi metal qırıntısına çevrilib. Ümumilikdə bu müddət ərzində Rusiya 4500 raket zərbəsi və 8000-dən çox hava hücumu həyat keçirib. Ancaq biz müharibə aparmağa davam edirik. SpaceX kosmik texnologiya şirkətinin prezidenti Elon Musk Twitterə rəhbərlik etməyə başlayıb. CNBC-nin məlumatına görə, əvvəlki rəhbərlik qərargahı tərk edib. Financial Times-ın mənbələri istinadən verdiyi məlumata görə isə Musk artıq şirkəti almaq üçün sövdələşməni bağlayıb. Xatırladaq ki, aprel ayında Twitter rəhbərləri Musk'ın sosial şəbəkəni 44 milyard dollara almağı təklif etdiyini açıqlamışdı. Bəli, bəzi xəbərləri təqdim etdik. Bir məlumatı da diqqətinizə bir daha çatdıraq ki, Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi dövlətlərin audiovizual media üzrə tənzimləyici orqanlarının forumunun yaradılması barədə niyyət bəyannaməsi imzalanacaq və bu niyyət bəyannaməsi məhz Şuşada imzalanacaq. Bununla bağlı gözləntilər var. Az sonra biz Şuşadan canlı bağlantı yaradacaq və bununla bağlı son məlumatları diqqətinizə çatdıracaq. Nəzərə alaq ki, ötən gün bununla bağlı tədbir toplantı keçirilmişdi və bir sıra məsələlər müzakirə olunmuşdu. Artıq Türk dövlətləri, yəni Türk Dövlətləri Təşkilatına üzv olan ölkələr həm də audiovizual sahədə əməkdaşlıq eləyəcəklər. Bu sahədə əməkdaşlıqlarını artıracaqlar. Bundan öncə də bu istiqamətdə müəyyən əməkdaşlıq var idi, amma indiki mərhələdə Türk ölkələrinin, Türk dövlətlərinin daha da birliyinin nümayiş etdirildiyi bir vaxtda həm də bu istiqamətdə media sahəsində, audiovizual istiqamətində də birlik nümayiş etdiriləcək. İndi isə digər mövzumuza keçirik. Bəli, qeyd elədiyimiz kimi Avropa Birliyinin Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyva Klar Ermənistanda səfərdədir. Səfərin məqsədini biz siyasi şərhçi Xəyal Bəşirovla müzakirə edəcəyik. Xəyal bəy, buyurun, hər vaxtınız xeyir olsun. Buyurun studiyamıza, Xəyal bəy. Xoş gördük sizi. Salam, xoş gördük. Toyva Klar elə Twitter hesabında paylaşım etdi. Düzdür, biraz qeyri-ciddi bir paylaşım elədi və hava haqqında məlumatı paylaşdı və vurğuladı ki, artıq Ermənistandadır. Yəni, öz səfərini təsdiqlədi. Bu səfərin məqsədi nə ola bilər və sizin fikrinizcə gün ərzində hansı məsələlər müzakirə ediləcək ki, biz günün sonuna doğru hər hansı bir nəticənin əldə olunub-olunmayacağına dair də müəyyən bir nəticələr gözləyək. Təşəkkür edirəm. Əslində, biz bu məsələ ilə bağlı, yəni Toyva Kların, Avropa İttifaqının Cənubi Qafqaz üzrə nümayəndəsi Toyva Kların regiona səfərlərinin son zamanlar intensiv olduğunu görürük. Ümumiyyətlə, Avropa İttifaqının keçmiş münaqişə ilə bağlı həm Azərbaycanla, həm Ermənistanla təmasları artıq gündən günə artır. Təbii ki, bu sizin verdiyiniz sualla bağlı ehtimallarımızı və eyni zamanda gözləntilərimizi bildirmək üçün əslində 4 dəfə keçirilmiş Brüssel platformasına və həmin o platformalarda müzakirə edilmiş mövzulara və o cümlədən də Avropa İttifaqının rəsmiləri ilə Azərbaycan və Ermənistan rəsmiləri arasında aparılmış görüşlərə, aparılan müzakirələrə istinad etməliyik. Təbii ki, 4 Brüssel görüşməsi keçilib. Ötən ilin dekabrından başlayaraq, bu ilin 31 avqustuna qədər 4 dəfə Brüssel görüşü keçilib və həmin o görüşlərdən sonra eyni zamanda Avropa Birliyinin, Avropa Siyasi Birliyinin ilk dəfə zirvə toplantısı keçirilib Praqa şəhərində və orada bir sıra ciddi məsələlər müzakirə edilib. Ermənistanın Brüssel platformasında təşəbbüskar olması, o məsələyə razılıq verməsi təbii ki, bu Azərbaycan dövlətinin razılığı əsasında reallaşan bir
bir platforma idi. Ama her bir halde Ermənistan'ın orada can atmasında esas məqsədi Moskvadan üz döndürüb Avropadan istediği məqamları həyata keçirməklə bağlıydı. Ama tabii ki 4 Brüssel görüşünə diqqət etsək və orada müzakirə edilən mövzulara diqqət etsək görərik ki Ermənistan'ın bu istəkləri də həyata keçmədi. Çünki her Brüssel görüşündə və eyni zamanda görüşdən sonra Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in bəyanatlarında biz hansı məqamlara rast gəldik? Ermənistanın istədiyi dırnaqarası ifadələrin heç biri səslənmədi. ATƏT-in Minsk qrupunun dirildilməsi ilə bağlı heç bir cəhd olunmadı. Əksinə, Azərbaycan tərəfinin və Prezident İlham Əliyevin masaya qoyduğu ifadələr işlədildi. Hansı ki, bu günə qədər qaldırılmamışdı və Prezident İlham Əliyev bu məsələni Avropa İttifaqı Şurasının Prezidentinin iştirakı ilə keçirilən görüşdə Ermənistana sual verdi ki, 1-ci Qarabağ müharibəsi dönəmində Azərbaycanın 4000-ə yaxın hərbçisi və mülki vətəndaşı İtkin düşüb, onlarla bağlı Ermənistan bu günə qədər heç bir addım atmayıb, heç bir məlumat verməyib. Bu bir başa Ermənistanın beynəlxalq hüququn prinsiplərini, beynəlxalq humanitar hüququn prinsiplərini kobud şəkildə pozmasının növbəti təzahürüdür. Ümumiyyətlə, həmin o görüşlərdə, Brüssel platformalarında müzakirə edilən mövzular, sərhədlərin delimitasiya və demarkasiya prosesi, humanitar problemlərin gündəmə gətirilməsi, iqtisadi və nəqliyyat kommunikasiyalarının reallaşdırılması, açılması və o cümlədən də Zəngəzur dəhlizinin reallaşdırılması və ən sonda sülh sazinin imzalanması. Ona görə mən düşünürəm ki, ən son görüşdə, 31 avqust görüşündə hər birimizin xatirindədir ki, Avropa İttifaqı Şurasının prezidenti bəyanat verdi ki, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri həmin o görüşdən sonra bir ay müddətində görüş keçirəcəklər, hansı ki 2 oktyabr tarixində, elə Ermənistanın təxribatı üzündən bir neçə gün gecikdi, 2 oktyabr tarixində Cenevrədə baş tutdu və həmin o görüşdə sülh sahəsinin mətni müzakirə edilməliydi. Həmin o görüşdə də təbii ki, Azərbaycanın təşəbbüsləri oldu. Mən hesab edirəm ki, Toyvi Klar Avropa İttifaqının nümayəndəsi olaraq Ermənistana iravanas etdiyi səfərdə əslində nə etməlidir? Ermənistandan indi növbəti noyabr ayında keçiriləcək Brüssel görüşünə qədər Ermənistanın atmalı olduğu addımlarla bağlı hesabat tələb etməlidir. Təbii ki, mən düşünürəm ki, əgər Avropa İttifaqı həqiqətən də bu platformanı reallaşdırmaqda səmimidirsə və sülh sazinin imzalanması istiqamətində ədalətli mövqe sərgiləyirsə, bu halda qeyd etdiyimiz məsələlərlə bağlı Ermənistandan hesabat tələb etməlidir və noyabr görüşünə qədər Ermənistanın atmalı olduğu, hansı ki atmayıb bugünə qədər, onların o addımları atması ilə bağlı tələb etməlidir. Düşünürəm ki, bu Azərbaycanın mövqeyidir. İstənilən platforma olsun, Brüssel görüşü olmur, Moskva görüşü olsun, Soçi görüşü olsun, Vaşinqton görüşü olsun, bunların hər biri reallaşa bilər. İstənilən platformada Azərbaycanın mövqeyi bəllidir və bizim masaya qoyduğumuz məqamlar da göz önündədir. İrəvan Moskvanın iştirakı ilə, Bakı ilə danışıqları hazırlaşır, söhbət Soçi görüşlərindən gedir. Artıq görüşdə müzakirə edəcək mövzular da bəllidir. Və Avropa Birliyinin nümayəndəsinin bugün İrəvanda olması sizə görüşlərə, Soçi görüşlərinə necə təsir göstərəcək? Əslində biz hər görüş öncəsi bu kimi hadisələrin, bu kimi addımların şahidi oluruq. Təbii ki, bu da nə ilə bağlıdır? Bu, Moskvanın Avropa İttifaqı ilə Cənubi Qafqazda sülhün reallaşdırılması, sülh sazinin imzalanması istiqamətində yarışa girməsi ilə bağlıdır. Mən hesab edirəm ki, Moskva bu prosesdən kənarda qalmaq istəmir və rəsmi Moskvanın mövqeyi budur ki, əgər sülh sazinin imzalanacaqsa, hər bir halda gələcəkdə onun da bu prosesə tövbə verməsi ilə bağlı real addımlar ortada olsun. Yəni, bu bir daha ondan xəbər verir ki, Moskvanın özü də dəqiq bilmir ki, növbəti Brüssel görüşlərində hansı addımlar atılacaq, hansı məsələlər reallaşacaq və əgər sülh sazişi ilə bağlı real addım atılacaqsa, artıq həmin o görüşdən öncəki Moskva və yaxud Soçi görüşü, ümumiyyətlə Rusiyanın iştirakı və vasitəçiliyi ilə keçirilən görüşlərin də bu prosesə tövbə verməsi ilə bağlı bir görüntü yaransın. Ona görə mən hesab edirəm ki, Azərbaycan üçün bu məsələlərin heç birisinin önəmi yoxdur. Azərbaycan üçün əsas önəmli məsələ Prezident İlham Əliyevin daim qeyd etdiyi kimi istənilən Əmimi platformada biz real sülh danışıqlarına getməyə hazırıq. Əsas məsələ odur ki, Ermənistan bu məsələdə səmimi olsun və eyni zamanda səsləndirdiyi fikirlərlə, atdığı, daha doğrusu səsləndirdiyi bəyanatlarla və atdığı adımlar üst-üstə düşsün, bir-biri ilə uzlaşsın. Əks təqdirdə bu məsələdə heç bir irəliləyiş əldə etmək olmaz və təbii ki, Azərbaycan 2-ci Qarabağ müharibəsində olduğu kimi Ermənistanı sülhə məcbur etmə prosesini davam etdirməyə məcbur olacaq. Sizinlə davam edəcəyi xəyal bəy, çünki Ermənistanın baş
baş naziri Nikol Paşinyanın da bir tweeti var və Rusiya ilə bağlı mövqeyini əslində ortaya qoyub. Bu mövzu ətrafında sizə bir sualımız olacaq, amma biz Şuşaya bağlantı etmək istəyirik. Çünki hazırda Şuşada da əhəmiyyətli bir tədbir keçirilir və ötən gün artıq bu barədə məlumat vermişdik. Türk Dövlətləri Təşkilatına üzv olan ölkələr, eləcə də müşahidəçi ölkələr niyyət bəyannaməsi imzalayacaqlar. Daha doğrusu həmin ölkələrin audiovizual media orqanları niyyət bəyannaməsi imzalayacaqlar və daha detallı şəkildə bizə Faiq məlumat verəcək. Faiq, hər vaxtın xeyir olsun. Salam, Faiq. Hər vaxtınız xeyir olsun, hər ikinizi salamlayıram. Bəli, qeyd etdiyiniz kimi, ötən gün Bakıda keçirilən Türk Dövlətləri Təşkilatının müşahidəçi qismində olan ölkələr, eləcə də üzv ölkələr Bakıda bir araya gəlmişdilər. Audiovizual sahədə məhz islahatların aparılması və bu istiqamətdə olan iki tərəfli əlaqələrin gücləndirilməsi məqsədi ilə keçirilən toplantının birinci hissəsi Bakıda keçirilmişdi. Biz isə artıq ikinci hissəni Şuşada keçirilən hissəni tamaşaçılarımıza bu barədə məlumatları veririk. Qeyd edək ki, Şuşada keçirilən bu toplantıda əsas məsələ bu nizamnamənin, bəyannamənin daha doğrusu, niyyət bəyannaməsinin imzalanmasıdır. Niyyət bəyannaməsində nələr var? Bunlar təbii ki, ötən gün müzakirəyə çıxarılmış məsələləri idi. Xüsusi olaraq qeyd etmək istəyirəm ki, Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi dövlətlərin audiovizual media üzrə tənzimləyici orqanının formunun yaradılması məsələ konsepsiyası var idi. Türkiyə tərəfindən təklif olunmuşdu və bu konsepsiya ətrafında da fikir mübadiləsi aparılmışdı və yekun olaraq bugün həmin konsepsiyadan irəli gələrək niyyət bəyannaməsinin imzalanması gözlənir. Təbii ki, günün irəliyən saatlarında biz bu barədə məlumatları tamaşaçılarımızdan bölüşəcəyik. İştirakçı ölkələrdən danışmış olsaq, Azərbaycanın yanaşı Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan üzv dövlətlərdir, Türk Dövlətləri Təşkilatına üzv olan, yəni burada iştirak edən ölkələrdir. Digərləri isə müşahidəçi qismində iştirak edir. Bunlar isə Türkmənistan və Macaristandır ki, onların da məhz audiovizual sahədə olan tənzimləyici orqanlarda nümayəndələri bugünkü tədbirdə iştirak edir. Bunlar ilkin məlumatlar idi. Tədbirə hazırlıq görülür hazırda. Növbəti saatda daha ətraflı və detallı məlumatları tamaşaçılarımızla bölüşəcəyik. Təşəkkürümüzü bildirir Faiq. Minnətdarıq sənə məlumatları təqdim etdiyin üçün və Faiq Kərimoğlu Şuşadan son məlumatları diqqətinizə çatdırdı və vurğulandığı kimi audiovizual media orqanları arasında söhbət Türk dövlətlərinə üzv ölkələrdən gedir. Niyyət bəyannaməsi imzalanacaq və bununla bağlı da canlı yayımda son məlumatları diqqətinizə çatdıracaq. Az öncə vurğuladığımız kimi qayıdırıq Azərbaycan-Ermənistan münasibətlərinə və Nikol Paşinyan Twitter hesabında bir paylaşım edib və vurğulayıb ki, Ermənistan Rusiya tərəfindən Azərbaycanla Ermənistan arasında dövlətlər arası münasibətləri müəyyən eləyən baza prinsipləri və parametrlər əsasında çalışmağa hazırdır və Nikol Paşinyan həmçinin qeyd edib ki, biz bunu Soçidə də təsdiqləyəcəyik. Elə istərdim ki, Xəyal bəy, sizinlə davam eləyək. Soçidə bununla bağlı məsələnin bir daha təsdiqlənəcəyinə dair Nikol Paşinyan açıqlama verdi və biz Avropa İttifaqının da proseslərdə hazırda nə qədər gərgin çalışdığının şahidi oluruq. Digər tərəfdən isə ötən gün Rusiya prezidenti Vladimir Putinin Ermənistanla bağlı açıqlamaları sanki Nikol Paşinyanın bir sıra öhdəliklərə əməl etmədiyi və yaxud da günahkar olması ilə bağlı çağırışlar etməsi fonunda əslində Soçidə kartlar dəyişə bilərmi? Əslində bilirsiniz, bəyanat var, 2020-ci ilin 10 noyabr tarixli bəyanatı var və ondan sonra qeyd etdiyimiz kimi 11 yanvar 2021-ci il Moskva, 26 noyabr 2021-ci il Soçi bəyanatları və 4 Brüssel görüşməsi var. Həmin o görüşmələrdə də razılaşmalar əldə edilib və bəyanatlar səsləndirilib. Ümumiyyətlə, Ermənistanın baş nazirinin yenə də eyni ənənəvi siyasətini davam etdirdiyinin şahidi oluruq. Rusiya tərəfi nə qeyd etdi? Prezident Vladimir Putin qeyd etdi ki, əgər Ermənistan həqiqətən də sülh sazişinin imzalanması istiqamətində, yəni Azərbaycanın ərazi bütövlüyünün, suverenliyinin tanınması şərti ilə sülh sazişinin imzalanması istiqamətində addımlar atmaq istəyirsə, buyursun. Əslində, mən düşünürəm ki, Rusiya tərəfinin özü də, Rusiya dövlətinin başçısı Vladimir Putinin özü də və Ermənistanın baş naziri və Ermənistan dövləti özü də Azərbaycan kimi öz imzalarına hörmətlə yanaşmalıdırlar. Bu qədər 3 bəyanat imzalanıb və eyni zamanda 4 dəfə Brüssel görüşmələri keçirilib və burada Rusiya ilə yanaşı həm də Avropa İttifaqı da məsul tərəfdir. Düşünürəm ki, əgər bu tərəflər vasitəçilik edirlərsə və özləri vasitəçilik etdiyi görüşdə iştirak da edirlərsə və imzalanmış sənədlərə imza atırlarsa,
Azərbaycan tərəfinin etdiyi kimi öz imzalarına hörmətlə yanaşıb, üzərinə düşən öhdəlikləri və vəzifələri vaxtında və lazımi şəkildə həyata keçirməlidir. Baxın, Azərbaycanın bugünə qədər atdığı adımlara nəzər yetirsək, bütün bəyanatlarla öz üzərinə düşdüyü öhdəlikləri və vəzifələri vaxtında, hətta bəzi məqamlarda vaxtından əvvəl lazımi şəkildə həyata keçirib. Ona görə mən düşünürəm ki, bu yazışmalardansa, bu belə deyim, replikalardansa əslində real işə keçmək lazımdır və nəhayət ki, Soçidə bundan sonra bir sıra görüşlər ola bilər. Əslində bu görüşlərin bir məntiqi nəticəsi olmalıdır ki, sülh sazişinin imzalanması. Sülh sazişinin imzalanması da yeganə bir şərtdən keçir ki, Azərbaycan dövlətinin ərazi bütövlüyü tanınmalıdır, Azərbaycanın sərhədləri müəyyənləşdirilməlidir. Ermənistan bunu istəsə də, istəməsə də bu reallaşacaq. İstər Soçi, istər Moskva platformasında, istər də Brüssel və yaxud digər platformalarda. Ona görə düşünürəm ki, Paşinyan dünyanın hər hansı bir paytaxtını və yaxud hər hansı bir liderini axtarmamalıdır, ona zəng etməməlidir. Bu proses yeganə paytaxt Bakıdan və yeganə şəxs olan prezident İlham Əliyevdən keçir ki, Ermənistan da bu məsələdə real addımlar atmaq məcburiyyətindədir. Təşəkkürümüzü bildirik Xəyal bəy, minnətdarıq sizə studiyamıza gəldiyiniz üçün, fikirlərinizi bildirdiyiniz üçün. Dəyərli izləyicilər, bir daha xatırladaq ki, qəzetlərdə də elə Azərbaycan-Ermənistan münasibətləri, Rusiyanın Azərbaycana qarşı tələbləri və Zəngəzur dəhlizindən danışır. Odur ki, iki qəzetin xülasəsini istəyərdik ki, yenə diqqət yetirək. Baş Xəbər qəzetinin 8-ci səhifəsində çox maraqlı bir başlıq var. Avropa parlamentində prinsipsiz Zəngəzur dəhlizi müzakirələri. Yəni, dəhlizsiz saziş necə ola bilər? Dediyimiz kimi, qəzetdə maraqlı bir araşdırma var. İstəyərdik ki, təqdim edək. Bəli, 8-ci səhifədə bu yazı dərc olunub və oktyabrın 26-sında Avropa parlamentində keçirilən Zəngəzur dəhlizi müzakirələrindən yazılır. Məqalədə deyilir ki, Azərbaycan və Ermənistanla bağlı yeni hesabat layihələri ətrafında diskussiya zamanı Xarici Əlaqələr Komitəsinin üzvləri İttifaqın Xarici Əlaqələr və Təhlükəsizlik Xidmətinin nümayəndələrindən Brüsselin bu məsələyə münasibətini soruşub, amma sonuncu bu suala cavab verməkdən yayınıb. Və qəzet yazır ki, nümayəndə Jean-Marco Scuba sadəcə bu bizim işimiz deyil, söyləməklə kifayətlənib. İttifaqın digər nümayəndəsi Bella isə söhbətin hansı dəhlizdən getdiyi barədə sualı isə gərginliyi daha da artırıb. Avropa İttifaqı Azərbaycan-Ermənistan arasında sülh sazişinin imzalanmasına xüsusi diqqət göstərirsə, onda necə ola bilər ki, Zəngəzur dəhlizi barədə konkret bir mövqe ortaya qoymasınlar deyə müəllif sual edir. Ekspertlər isə bildirirlər ki, qurumun dəhliz məsələsindəki yanaşması doğru deyil. Bir halda ki, dəhliz sülh sazişinin tərkib hissələrindən biri olmaqla yanaşır, həm də Avropanın maraqlarına da cavab verir. Məqalədə o da qeyd edilir ki, Avropa İttifaqı kimi bir qurumun biganəliyi ümumi işə zərər vurur. Yəni, bir sözlə, əslində kifayət qədər səlahiyyətli nümayəndələrin Zəngəzur dəhlizi ilə bağlı suallara bu qədər biganə yanaşması, ya bu bizim işimiz deyil deməsi və yaxud da bununla bağlı suallardan çəkinməsi fonunda əslində Avropa İttifaqının Zəngəzur dəhlizi ilə bağlı məsələlərdəki biganəliyi diqqət önünə çəkilir və vurğulanır ki, əgər səlahiyyətli şəxslər belə addım atırlarsa, o zaman Avropa bu məsələlərdə necə tənzimləyici kimi çıxış edə bilər? Qəzetin növbəti səhifəsinə diqqət yetirək, çox maraqlı bir başlıq var, çoxdandır uzun uzadı müzakirə olunan mövzulardan biri. Rus mediasının Azərbaycanı informasiya təcavüzü, Ukraynaya silah və muzlar göndərirsiniz. Ekspert Yadigar Məmmətlidən belə bir açıqlama var. Rusiya mediasında ölkəmizə yönəlik qaralama kampaniyası bir mərkəzdən idarə olunur, belə deyir. Daha doğrusu, Yadigar Məmmədlinin açıqlaması deyil o. Rusiya mətbuatında bununla bağlı açıqlamalar var və müxtəlif media orqanlarında Azərbaycana qarşı qarayaxmalar var. Sanki Azərbaycan tərəfi həmin muzluları göndərir və Yadigar Məmmədli də əslində bu proseslərə münasibətini bildirib və bilirik ki, zaman-zaman qeyd elədiyimiz kimi elə bu səhifədə də Rus mediasının ölkəmizə informasiya təcavüzü və orada Azərbaycanla bağlı yayılan dezinformasiyalardan danışılır və detallı şəkildə təhlil olunur. Qəzet yazır ki, Rusiyanın informasiya platformasında ölkəmizin Ukrayna tərəfini silahlandırdığı barədə əsassız iddialar tirajlanır və dərc olunan xəbərlərdə Bakıda Ukraynaya məxsus aviadaşıyıcıların güya rusofob hücumlardan qorunması üçün platforma yaradıldığı da iddia edilir. Yerli ekspertlər bütün bu iddiaları əsassız sayır.
Onlar deyir ki, Rusiya mətbuatında yer alan və vahid mərkəzdən idarə olunan bu qarayaxma kampaniyasından istifadə edən erməni əsirli şəxslər ölkəmizin ünvanına böhtan atırlar. Belə böhtanlardan biri güya Ukraynaya muzlu döyüşçülər göndərməyimiz və silah yardım etməyimizdir. Daha bir məqam isə Brüsselin Azərbaycan-Ermənistan münasibətlərinin tənzimlənməsindəki rolunun rəsmi Moskvanı qıcıqlandırmasıdır. Ekspertlərin sözlərinə görə vətəndaşlarımızın başqa ölkənin ərazisində döyüşməsi qadağandı bilirik ki, bu qanunla da tənzimlənir. Üstəlik, qarşı tərəf əldə real faktı olmadan mətbuat üzərindən qaralama kampaniyası ilə məşğul olur və bununla bağlı da ekspertlərin rəyi ondan ibarətdir ki, əslində bir sıra media orqanlarında belə hallar müşahidə edilsə də bunlar həqiqəti əks etdirmir. Azərbaycanlılar heç bir ölkə üçün savaşmır, yalnız öz sərhədlərinin, yalnız öz ərazisinin bütövlüyü üçün mübarizə aparır. Veriliş boyunca bu məsələyə bir daha toxunacaq, müzakirə edəcəyik. Yeri gəlmişək, dünən Azərbaycan prezidentindən bir sərəncam oldu və bu sərəncama əsasən icra başçılarının, yerli icra orqanlarının səlahiyyətləri artırıldı. Bu səlahiyyətlərə nələr daxildir? İcra başçılarının yaşayış məntiqələrinin küçə və adlarının, meydanlara adların verilməsi bu çoxdan əslində var idi və o adların verilməsi ilə savay ona nəzarət etmə mexanizmi də məhz onlara, yerli icra hakimiyyəti orqanlarına verdi. Ümumiyyətlə, yerli icra hakimiyyətinin orqanlarda hansı dəyişikliklər edilməlidir, hansı səlahiyyətlər verilməlidir və hansı səlahiyyətlər alınmalıdır. Hüquqşünas Hafiz Həsənovla bu barədə danışmaq istəyərdik. Hafiz bəy, salamlayırıq sizi. Hafiz bəy, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Salam, salam, salam. Buyurun, mən də sizi də dinləyiciləri də, izləyiciləri də salamlayıram. Hafiz bəy, bu qərar əslində nəyə hesablanıb və bugün icra hakimiyyəti başçılarının səlahiyyətlərinin artırılması müsbət tendensiya kimi müşahidə oluna bilər, yoxsa xüsusilə də bu icra hakimiyyəti orqanlarının bir o qədər də effektiv olmadığının şahidi oluruq? Əslində, yerli icra hakimiyyətlərinin səlahiyyətlərində bugün də küçə və meydan adlarının verilməsi səlahiyyətləri var. Yəni, yerli icra hakimiyyətləri haqqında əsasnamədə bu təsbit olunub. Eyni zamanda, belə deyək də, ünvan adlarının, ünvan reyestrinin aparılması ilə bağlı, daşınmaz əmlaka obyektlərinə ünvan adlarının verilməsi, bu artıq İqtisadiyyat Nazirliyinin səlahiyyətində olan bir məsələdir. Yəni, İqtisadiyyat Nazirliyinin əmlak məsələləri dövlət xidməti, yəni bu xidmət tərəfindən aparılır. İndiki dəyişiklik onu ehtiva eləyir ki, deməli, bu dəyişikliklə yerli icra hakimiyyətləri indi küçə və meydanlara adlar verilməklə yanaşı, həm də belə deyək, daşınmaz əmlakın dövlət reyestri tərəfindən ki, o dövlət əmlak xidməti tərəfindən verilən ünvanlar üzrə lövhələr hazırlayacaq. Yəni şəhərlərdə bu küçələr üzrə, yerlər üzrə həm daşınmaz əmlakı, həm belə yaşayış yerləri üzrə yəni bu lövhələri hazırlamaq səlahiyyəti ona verilib, yəni bu lövhələr bundan hazırlanacaq və bu lövhələrin hazırlanması də həm əgər dövlət obyektidirsə, deməli onun xərcləri dövlət tərəfindən büdcəsi hesabına həyata keçiriləcək, əgər xüsusi mülkiyyətdə olan, yaxud da bələdiyyə mülkiyyətində olan obyektdirsə, yəni mülkiyyətçi kimdirsə onun tərəfindən həyata keçirilən bir fəaliyyət olacaq. Bu nəyi dəyişəcək? Çünki indi belə bir vəziyyət idi ki, daşınmaz əmlak obyektlərinə ünvanlar, kodlar, həm də nəqliyyat infrastruktur obyektlərinə nömrələr, kodlar belə deyək də, dövlət əmlak xidməti tərəfindən verilirdi. Ancaq küçələrin küçə adları, meydan adları da yerli icra hakimiyyətləri tərəfindən verilir. Burada bir sistemsizlik var idi. Biz özümüz də görürdük ki, bəzi yerlərdə ya küçənin adı göstərilmir, ya belə lövhələr yoxdur, onun tapılmasında problemlər yaranır, ya da tutaq ki, köhnə ünvanlarla yeni ünvanlar arasında dəyişiklik olunur. Yəni, bu da sanki yerli icra hakimiyyətləri ilə daşınmaz əmlaka, əmlak obyektlərinə ünvan verən o dövlət əmlak xidməti arasında belə deyək, informasiya mübadiləsinin olunmasıdır. İndiki belə deyək, fərmanla deməli, verilir bunlar arasında, yəni icra hakimiyyətləri birbaşa, yəni elektron ünvan reyestrinə çıxış əldə edir, ünvan lövhələrinə o yerləşdirir və bununla yanaşı həm də monitorinqlər aparır.
Yəni, əlavə funksiya kimi həm də o verilir ki, bu fərmanla yerli icra hakimiyyətləri bu küçələrdə, bu obyektlərdə, yəni daşınmaz əmlak obyektlərinin ünvanlarında, həmçinin nəqliyyat infrastruktur obyektlərində monitorinqlər aparır və bu monitorinqlərin nəticələri üzrə tutaq ki, zədələnmiş lövhələr varsa, qoxub düşmüş lövhələr varsa, yaxud da başqa formada bu lövhələr ümumiyyətlə yoxdursa, bu barədə aidiyyatı qurumlara deməli, məlumat verir ki, bunlar aradan qaldırsın. Biz hesab edirik ki, belə bir əlaqənin dövlət qurumları arasında belə bir əlaqənin yaranması olduqca vacibdir və burada güman edirəm ki, bu pərakəndəliyin aradan qaldırılmasında kifayət qədər əhəmiyyətli rol oynayacaq. O ki, ümumiyyətlə, icra hakimiyyətlərinin səlahiyyətindən bağlı məsələdə. Mən hesab edirəm ki, bu məsələdə çox geniş bir təhlil aparılmalıdır. Son vaxtlar bilirsiniz ki, Azərbaycan Respublikası Prezidenti deməli, regional idarə etmə sisteminə yaxın bir idarəçilik formasının belə deyək, nümunələrini ortaya qoyub. Bu, tutaq ki, işğal olunmuş ərazilərdə, Şuşa üzrə tutaq ki, prezidentin xüsusi nümayəndəsinin olması, yaxud Zəngilan şəhər rayonu üzrə olması, digər Ağdam rayonu üzrə olması və bu dairə getdikcə böyüyə bilər. Yəni, bir növ regional idarə etməyə keçid məsələsinə bir nümunələrini gördük və biz hesab edirik ki, ümumilikdə indiki icra hakimiyyətləri, yerli icra hakimiyyətləri haqqında əsasnamə ilə qarşılarında duran vəzifələri o qədər də belə deyək də yaxşı həyata keçirə bilmirlər. Əslində, düşüncələrim budur ki, müşahidələrim budur ki, Azərbaycanda da yerli idarə etmədə daha çox üstünlük getdikcə bələdiyyələrə verilməlidir. Hansı ki, belə deyək də, bu Avropa ölkələrində, bu yaxşı dünya praktikasında, beynəlxalq praktikada bu adların verilməsi də, lövhələrin yerləşdirilməsi də bir neçə qurumda yox, məhz bir qurum tərəfindən, bələdiyyələr tərəfindən həyata keçirilən fəaliyyətdir və burada da artıq heç bir pərakəndəlik olmur və o qurum da öz funksiyalarına, öz öhdəliklərinə, öz vəzifələrinə görə də məsuliyyət daşıyır. Ona görə güman edirəm ki, Azərbaycanda idarə etmə də təkmilləşdirilərək yerli idarə etmə getdikcə dövlət regional idarə etmə formasında həyata keçirilməsinə bir tendensiya gedir və həmçinin bu tipli fərmanlar gələcəkdə ümumiyyətlə bax, belə pərakəndəliyin aradan qaldırılmasında daha yaxşı infrastrukturun, şəhər infrastrukturunun memarlıq baxımından belə deyək də, sistemsiz pərakəndəliyin arada qalınmasına çünki. Sağ olun, təşəkkürümüzü bildirir, çox sağ olun. Minnətdarıq sizə Hafiz bəy, fikirlərinizi bizimlə bölüşdüyünüz üçün və Hafiz bəy həm bu qərarın səbəbləri barədə danışdı, qeyd elədi ki, pərakəndəliyi aradan qaldıracaq. Digər istiqamətdə isə vurğuladı ki, bugün ümumiyyətlə bələdiyyələrin rolunun artırılması təcrübəsi də yavaş-yavaş tətbiq olunmalıdır, çünki beynəlxalq təcrübədə bunun nə qədər işlək olduğunun şahidi olmuşuq. Mərkəz Bank qeyd elədiyimiz kimi uçot faiz dərəcələrini dəyişdirdi və tənzimləyici orqan bu dəyişikliyin bazarlara təsiri ilə bağlı hal-hazırda mətbuat konferansı keçirir və Mərkəz Bankı sədrindən bir açıqlama var. Talih Kazımov qeyd edib ki, Azərbaycanda bu il sentyabr ayının birindən tətbiq olunan yeni pul siyasətinin bazara təsirləri artıq hiss olunmaqdadır. Hansı səmtdə təsir göstərir, biz ekspertlə biraz sonra danışacağıq. İndi isə sonrakı dəqiqələrdə hansı mövzuları müzakirə eləyəcəyik, hansı məsələlər barədə məlumatlarımız olacaq, bu istiqamətdə video anonsu təqdim edirik. Rusiya-Ukrayna cəbhəsində gərginlik davam edir. Müharibənin gedişatında daha nələr baş verir? Geniş müzakirəni hərbi ekspertlə davam etdirəcəyik. Azərbaycan Mərkəzi Bankı uçot dərəcəsini artırdı. Yeni qərar hansı sahələrə təsir edəcək? Birazdan daha ətraflı. Yeni xəbərimiz var, qısa olaraq təqdimatını edək. Azərbaycan Prezidenti İlham Əliyev oktyabr ayının 28-də Rusiya Federasiyası Baş Nazirinin birinci müavini Andrey Belqusovu qəbul edib və görüşdə ölkələrimiz arasında bütün sahələrdə əlaqələrin uğurlu və dinamik inkişafı qeyd olunub, ticarət dövriyyəsinin artımı da müzakirə edilib.
Verilişimizin əvvəlində anonslarda qeyd etdiyimiz kimi İsrail və Türkiyə münasibətlərində də istiləşmə müşahidə olunur. Baxmayaraq ki, illər ərzində müəyyən problemlər mövcud idi Fələstin məsələsi ilə bağlı və İsrailin müdafiə naziri Türkiyəyə səfərə gedib bu istiqamətdə danışacaq ki, əslində bu səfər çərçivəsində iki ölkə arasında münasibətlər hansı müstəviyə gələ bilər və münasibətlərin istiləşməsi Azərbaycan-Türkiyə, Azərbaycan-İsrail münasibətlərinə də necə təsir göstərə bilər? Hərbi siyasi ekspert Murad Koçla müzakirəmiz olacaq. Murad bəy, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Çox təşəkkür ediyorum. Hepinizi saygıyla selamlıyorum. İyi yayınlar diliyorum. Murad bəy, qeyd elədiyimiz kimi İsrailin müdafiə naziri Türkiyəyə səfərə gedib və Türkiyə İsrail münasibətlərinin artıq yeni bir müstəviyə gəldiyinin şahidi oluruq. Münasibətlərin daha da istiləşməsi, hərbi sahədə əməkdaşlığın artırılması nə verəcək hər iki ölkəyə? Şimdi biliyorsunuz 2007 yılından beri Türkiye-İsrail ilişkilerinde ciddi sorunlar gündeme geldi. Biliyorsunuz 2009 yılında Davos kriziyle yükselen süreç 2010 yılında Mavi Marmara kriziyle başka bir boyuta geçti. Ve 2013'ten itibaren İsrail'in özür dilemesi, 2016 yılında 20 milyon dolar gibi bir tazminat ödemesi ardından da Kudüs'le ilgili sorunların olduğu 3 ana büyük safhadan geçildi. Ama son dönemde bu ilişkilerin sorun merkezinde biliyorsunuz Doğu Akdeniz, özellikle Filistin'deki mülteci sorunu ve aynı zamanda Suriye ve bununla ilgili olarak Libya ve İsmet denilen bir enerji politikası konunun gündemine oturdu. Şimdi biliyorsunuz 2021 yılında Sayın Cumhurbaşkanı'nın yaptığı bir açıklamayla tekrar ilişkileri normalleştirme aşamasına doğru gidiyoruz. Yani iki ülke arasında normalleşme aslında bir ihtiyaç. Bu doğrultuda bölgesel güvenlik ihtiyacı olarak ön plana çıkıyor. İstikrar ihtiyacı olarak ön plana çıkıyor. Ve bunun sonucu bu gerginliğin artık farklı bir istikamete bırakılmak suretiyle yeniden geliştirilmesi, farklı bir diplomatik ve aynı zamanda askeri, ekonomik düzleme oturtulması ihtiyacının sonucu olarak ortaya çıkıyor. Fakat baktığımızda İsrail'in Yunanistan'la süreç içerisinde geliştirmiş olduğu demir kubbe anlaşması ve aynı zamanda enerji politikalarında yeni bir Türkiye alternatif platform oluşturması, İsmet projesinin başına geçmesi, bölgede Mısır dahil olmak üzere, Güney Kıbrıs Rum yönetimi dahil olmak üzere bunlarla oluşturmaya çalıştığı, içinde Fransa'nın da bulunduğu bir konsorsiyum. Bununla beraber özellikle Suriye'de kendi gelecek tasarımı ile ilgili olarak bir koridorun oluşturulması, enerji ve bir adeta terör koridorunun oluşturulması konusundaki sahadaki varlığı aslında ilişkilerin önünde şu dakika itibariyle ciddi bir problem olarak duruyor. Fakat bunların aşılması gerekliliği konusunda özellikle Netanyahu eğer seçilirse bir daha bu ilişki düzlemine tekrar geri dönülemeyeceğini biliyoruz. Onun için ki kısa süre içerisinde tarafların bu ilişkiyi belirli bir iyi noktaya, belli bir verimli noktaya taşıması ihtiyacıyla karşı karşıyayız. Bundan dolayıdır ki bugünkü geliş eski Knesset Başkanı, eski Genelkurmay Başkanı ve şimdiki Savunma Başkanı'nın, Savunma Bakanı'nın gelişinin ben anlamlı bir başlangıç, bir hızlandırıcı etki olduğunu görüyorum. Bölgenin iki pivot ülkesi olarak söz konusu gelişmelerin süreç içerisinde Azerbaycan'ı da doğrudan ve dolaylı olarak etkileyeceğini çok net olarak söyleyebiliriz. Çünkü Azerbaycan-İsrail ilişkilerinde özellikle Karabağ zaferi esnasında önemli merhaleler kaydedilmişti. Mutlaka Türkiye'deki olumlu gelişmeler Kafkaslar'da da İsrail-Azerbaycan ilişkilerini çok daha olumlu yönde etkileyecektir diye düşünüyorum. Özellikle İran noktasından konuya bakıldığında. İstərdik regional baxımdan da bu səfəri dəyərləndirərdiniz. Bu yaxınlarda İsrail Müdafiə Nazirliyinin bir neçə generalı Bakıya da səfər etdilər və hal-hazırda Türkiyədə bu səfər reallaşdırıldı. Və İran, Azərbaycan eyni zamanda Türkiyəni İsraillə münasibətlərdə daha çox qınayır və buna etirazını bildirir. Bu baxımdan siz İsrailin bölgədə rolunu bundan sonra necə dəyərləndirirsiniz? Şimdi önemli bir konuya değiniyorsunuz. Biraz önce ben de altını çizmeye gayret ettim. Şimdi İran biliyorsunuz aslında sarsıntılı, biraz problemli ve belki de iç siyaseti ve kendisine uygulanan ambargo ve yaptırımlar noktasında da belki dış politika anlamında da problemli bir süreci geçiriyor. Bu içeride vatandaşlarını ve siyasi yapıyı konsolide etmek için mutlaka bir düşman göstermesi de lazım. Ve bu düşmana gönderme de yapması lazım. En kolay düşmanlardan bir tanesi
malumları olduğu üzere İsrail olarak gözüküyor. Ve İsrail'e yapmış olduğu göndermelerin hepsinin aslında kısa süre içerisinde biraz da farklı bir politik yönelimi gösterdiğini, birazcık da siyasi olmanın çok daha ötesinde Molla rejimini destekler mahiyette bir düşman tasarımı olduğunu ben düşünüyorum. Onun için ki bölgede bence İran, İsrail'den ziyade Ermenistan gibi bir ülkeyle olan ilişkilerinde hangi noktada bulunduğunu bir kez daha gözden geçirirse uzak düşmanları değil de bölgenin içerisinde bulunan aslında gerçekten problem çıkarıcı unsurlarla hangi noktadan ilişki kurduğunu açıklarsa ya da bunu çok daha farklı bir boyuta taşırsa çok daha iyi olur diye düşünüyorum. Çünkü real politik bölgesel işbirliklerinde düşmanca yaklaşımların hiçbir tarafa fayda vermediğini de bugüne kadar gösterdi. Onun için ki İsrail'in ortaya, İsrail'le ilgili tehdidin tanımlanmasının ben çok böyle gerçekçi bir yaklaşım olarak ortaya çıkmadığını düşünüyorum. Çünkü bölgesel işbirliği ve istikrar karşı tarafların karşılıklı güven ve işbirliğini geliştirme çabalarıyla paralel olarak gelişecektir. Onun için ki İran'ı real politiğe davet ediyoruz. Təşəkkürümüzü bildiririk Murat bəy. Minnətdarıq sizə fikirlərinizi bölüşdüyünüz üçün. Çox sağ olun. Və istəyirdik ki, günün fotosu rubrikasını təqdim edək. Görək fotoqrafların obyektivinə hansı məqamlar tuş gəlib və dünyada nələr yaşanır. Bəli, ilk fotonu təqdim edirik. İqlim dəyişikliyinə etiraz yürüyüşü barədədir və İngiliz üzgüçü Louis Pugh iqlim dəyişikliyinin mərcan riflərinə yaratdığı təhlükəyə diqqət çəkmək üçün Qırmızı Dəniz boyunca üzüb və o dünyada bu cəhdi eləyən ilk üzgüçü olub və nəhayətdə belə maraqlı bir görüntü ortaya çıxıb. Digər foto Hindistanla bağlıdır. Bu ölkədə fədailər Ankut Puja festivalı zamanı düyü tutmaq üçün bir-birləri ilə yarışırlar. Və əlbəttə ki, Ukraynanın əraziləri yenidən hədəfdədir və Xerson vilayətində yenicə azad olunan kənddə yaşayış binası təkrar atəşə tutulub. Fotoqrafların obyektivinə bu görüntülər tuş gəlib və Ukraynanın bir sıra ərazilərində binaların hansı formada darmadağın olunduğunun şahidi oluruq və fotolarda da əks etdirilir. Avropada isə etiraz aksiyaları artmaqda davam edir. Daha çox enerji daşıyıcılarının benzin qiymətinin qalxması ilə bağlı. Elə Londonda sadəcə nefti dayandırın etirazçıları Cannot və Şahzadə Victoria küçələrinin qovşağındakı yolu bağlayıblar. Suriyada isə problemlər tükənmir və yardıma möhtac olan vətəndaşlardan birini görürük. Əsəd rejiminin İdlibi bombalaması zamanı hər iki qolunu itirən 49 yaşlı Abdülsamed Diab şəhərin şimalındakı düşərgədə protez dəstəyi gözləyir. Bəli, müharibələr fonunda dünyada təəssüflər olsun ki, günahsız insanlar əziyyət çəkirlər. Və 2023-cü ilə növbətin dövlət büdcəsi geniş müzakirə olunmaqdadır və burada daha çox pensiyaçıları, pensiyalar, əmək haqqı və müavinətlər daha çox düşündürür və gələn ildə yaşayış minimumu, eyni zamanda ehtiyac meyarı da bərabərləşdiriləcək. Ehtiyac meyarı ünvanlı dövlət sosial yardımın təyin üçün çox vacibdir. Bəs artan qiymətlər fonunda yaşayış minimumunun artması əhaliyə necə təsir göstərə bilər? Sujeti izləyirik. 2023-cü ildə yaşayış minimumu və ehtiyac meyarı bərabərləşdirilərək 246 manat olacaq. Bu isə 2022-ci ilə müqayisədə 17%, yəni 36 manat artım deməkdir. Bu il üçün müəyyənləşdirilmiş yaşayış minimumu 210 manatdır. Yaşayış minimumu az təminatlılığın həddini müəyyənləşdirən göstəricidir. Əvvəlki illərdə biz görürdük ki, ehtiyac meyarı yaşayış minimumundan geri qalırdı və belə olan təqdirdə biz bilirik ki, ehtiyac meyarı daha çox ünvanlı dövlət sosial yardım əldə etməsi üçün istifadə olunur və belə olan halda yoxsul hesab olunan bütün insanlar deyil, sırf gəliri hətta ehtiyac meyarından aşağı olan şəxslər bu ünvanlı dövlət sosial yardımına müraciət üçün etmək üçün imkan yaradırdı. Bu baxımdan bu iki göstəricinin bərabərləşməsi əslində sayı etibarilə daha çox şəxsin ünvanlı dövlət sosial yardımına müraciət etməyə ən azından haqqının ortaya çıxmasına gətirib çıxaracaq. Qanunlarda göstərilir ki, istər minimum əmək haqqı, istərsə minimum pensiya və digər sosial ödənişlərin
həddinin müəyyən edilməsində yaşayış minimumu da bir kriteriya kimi çıxış edir. Bu baxımdan bizdə bunu demək əsas yaranır ki, əgər yaşayış minimumu artırsa, hökumət buna paralel olaraq minimum əmək haqqını, eləcə də minimum pensiyanı və digər sosial ödənişlər də artımını gözdən keçirməlidir. Və təbii ki, bu insanların gəlirlərinin artması baxımından yaxşı effekt göstərə bilər. Ehtiyac meyarı 23%, yəni 200 manatdan 246 manata qaldırılacaq. Beləliklə, 4 nəfərlik ailənin ünvanlı sosial yardım istəməsi üçün gəliri 800 manatdan yox, 984 manatdan az olmalıdır. Ekspertlər düşünür ki, bununla daha çox insan sosial yardım üçün müraciət edə bilər. Bəs görəsən, yaşayış minimumunun yüksəldilməsi inflyasiyaya adekvatdır mı? 2022-ci ilin yanvar-sentyabrında inflyasiya ötən ilin eyni dövrü ilə müqayisədə 13,4, ərzaq məhsulları isə 19,3% artıb. Reallıq olaraq inflyasiya səviyyəsi təsirlər olsun ki, bundan daha üstündür. Yəni, biz görürük ki, qida məhsullarında artım 21-22% səviyyəsindədir. Yəni, biz əgər bunu inflyasiya səviyyəsinə uyğunlaşdırsaq, görə bilərik ki, bu inflyasiya təsiri çox cüzi olacaq və ümumiyyətlə olmayacaq. Çünki real inflyasiya bundan daha yuxarıdır. Yəni, əgər yaşayış minimumu daha üstünə artsaydı, yəni, belə deyək, 30-40% üstünə artsaydı, biz əlbəttə ki, nəyisə müzakirə edə bilərdik ki, bu inflyasiya təsiri var mı ya yox. Amma təsirlər olsun ki, biz görürük ki, bu daha aşağıdır. Yəni, məsələn, ondan ibarət yaşayış minimumunun tərkibində əsas yeri ərzaq məhsulları taxıyır deyə nəticə itibarilə faktiki təsir etməyəcək. Dövlət Statistika Komitəsi ötən ilin sonuna yoxsulluq səviyyəsini ölkə əhalisinin 5,9% həcmində müəyyənləşdirib. Bu il yanvarın 1-nə Azərbaycanda 10 milyon 156 min nəfər yaşadığını nəzərə alsaq, ölkədə 600 min yoxsul var. Mütəxəssislərə görə minimum hədlərin düzgün müəyyənləşdirilməsi və sosial müdafiə mexanizmlərinin effektivliyi ölkədə 100 minlərlə az təminatlının rifahına təsir göstərəcək. Ekspertlərin gözləntilərindən belə aydın olur ki, əmək haqqı, pensiya və müavinətlər artılacaq, büdcədən də bunun üçün həm yaşayış minimumundan bağlı da artımlar, əlavə xərcləmələr nəzərdə tutulub, amma inflyasiyaları daha çox qabaqlayacaq. Azərbaycan Mərkəzi Bankının sədri Talih Kazımovdan bəzi açıqlamalar var. Qısa şəkildə çatdıraq, daha sonra isə hissəni yekunlaşdıracağıq. Hazırda Azərbaycanın valyuta bazarında manata tələbat yüksəkdir deyə Talih Kazımov bildirib və vurğulayıb ki, çox güman ki, bu ilin sonuna qədər bizim valyuta bazarına müdaxiləmiz alış yönlü olmaqla qalacaq. Amma biz monetar siyasətimizi yüksək iqtisadi aktivliyə təsir etmədən həyata keçirəcəyik. Həmçinin vurğulayıb ki, bu ilin əvvəlindən valyuta bazarından 967 milyon Birləşmiş Ştatlar dollara alınıb. Hələ ki, çatdırmaq istədiklərimiz bunlardan ibarət idi. Qısa fasiləyə ayrılırıq, amma az sonra yenidən qarşınızda olacaq və sonuncu hissədə də az öncə anonsda vurğuladığımız istiqamətlər üzrə müzakirələrimiz olacaq. Odur ki, gözünüz bizdə olsun.